Su polisi Xəzər dənizində reydlərə başlayıb. May ayının birindən sentyabr ayının birinə kimi Xəzər dənizində balıqçılıqla məşğul olmaq qəti qadağandır. Su nəqliyyatı polis idarəsinin Xaçmaz xətt polis bölməsinin əməkdaşları Xaçmaz rayonunun müxtadil qəsəbəsində Xəzər dənizində qanunsuz balıq ovu ilə məşğul olanlara reyd keçirilmişdir. Reyd keçirilən zamanı qanunsuz ov aləti olan jılka toz, hardasa 1000 metr, 50-100 ədəd metal dəmirdən hazırlanmış yakırlar, iplər, bioklar götürüb aidiyyəti olan orqanlara təhvil verəcək. May ayının birindən sentyabr ayının birinə kimi Xəzər dənizində balıq tutmaq qəti qadağandır. Hal-hazırda dənizdə var mı o balıq ovu ilə məşğul? Bəli, hələ ki 2 ay mart 2 ay müddətində var. Tuta bilərlər onlar qanunu öz balıqlarını. Nərə cinsli balıq vəbşi tutmaq olur. Maarifləndirmə gedirmi? Bəli, hər ay demək olar ki hər həftə, hər ay onların maariflənmə gedir.